Salam, Mingəçevir Dövlət Universitetinin müəllimi Məmmədov Sahib Yaşaroğlu. Bugün biz sizinle yerli özündar etmənin nəzəri iqtisadi əsasları fənninin üçüncü mövzusu olan Azərbaycanda yerli özündar etmənin inkişafı tarixini öyrənəcəyik. Mövzumuz 4 plandan ibarətdir. Birinci planımız yerli özündar etmənin tarixi inkişafı və onun əsaslarıdır. Hakimiyyətin tarixi cəmiyyətin təşkilati formalarından başlayır. Siyasi təşkilat forması kimi hələ dövlətdən çox öncə müxtəlif özündarəçilik strukturları mövcud olmuşdur. İstehsal vasitələrinin təkmilləşməsi ilə müxtəlif sosial ziddiyyətlərin meydana gəlməsi idarəçilik strukturlarına da təsir etməyə başlayır. Xüsusi mülkiyyətin bərqərar olması, tayfa və qəbilə icmalarının daxilində qeyri-bərabərlik yeni tendensiyaları meydana gətirir. İlk sosial idarəçilik institutu olan icma, tayfa və qəbilə ittifakları, mülkiyyət münasibətlərinin dəyişməsi və müxtəlif xarici amillərin təsiri ilə cəmiyyətin daha çevik mexanizminə, dövlətə transformasiya olunur. Friedrich Engels'in sözləriyle desək, dövlət cəmiyyətin barışmaz ziddiyyətlərlə yükləndiyi dövrün məhsuludur. Ümumiyyətlə, dövlət özünün inkişafında müxtəlif etnik regional xüsusiyyətlərlə təzahür edib. Belə ki, qədim şərq siyasi idarəçilik sistemi, yəni iki sayrası dövlətlər, Akkad, Şumer, Ur və başqalarında bir qayda olaraq əlverişli coğrafi mühitlə bağlı olduğundan kənd icmaları əsasında formalaşmışdır. Eyni torpaq sahəsinə hüquqla, dövlətlə bərabər kəndlərin icması və azad icma üzvü çıxış edə bilərdi. Torpaq üzərində uzun müddət icma mülkiyyətinin saxlanması, icmanın kollektiv idarəçiliyi ilə, onun müəyyən mənada inzibati müstəqilliyi ilə əlaqədar olmuşdur. Ərazi icmalarında üzvülük icma torpaqlarından istifadə hüququnu şərtləndirirdi. Qədim şərq ölkələrində yalnız monarxiya deyil, eləcə də Respublika idarəçilik formaları olmuşdur ki, bu da yerli xalq hakimiyyətinin formalaşmasına təsir etmişdir. Bu ərazilərdə bütün inkişaf mərhələlərində cəmiyyətin müəyyən yerli özündarəçiliyi saxlanmışdır. Qədim çarlıqlar belə kənd icmalarının birliyi kimi formalaşırdı. Məsələn, qədim Misirdə icma şuraları kəndlilərdən formalaşmaqla təsərrüfat, inzibati hakimiyyət, məhkəmə fəaliyyətini təmin edirdi. Yalnız orta çarlıq dövründə bu qurum mərkəzi hakimiyyətinin strukturuna çevrilir. Qeyd etdiyimiz kimi, hal Babil çarlığı üçün xarakterik olub. Lakin burada yerli xalq hakimiyyəti daha geniş olub. Hətta Hammurabinin dövründə belə yerli özündar etmə orqanları mərkəzi dövlət inzibati sisteminə əhəmiyyətli təsir etmiş, icma torpaqlarını idarə etməklə yanaşı çar hakimiyyətinin nümayəndəsi olmaqla, icma üzvləri ilə çar tərəfindən səlahiyyətləndirilən sahibkarlar arasında mübahisələrə baxır, vergi və yığımların həcmini müəyyən edirdilər. Hammurabi qanunlarından da məlum olur ki, kənd icma və tayfalarının müstəqilliyi Babil çarları tərəfindən tam məhdudlaşdırılmamışdır. Bəzi şəhər idarəçilik strukturları isə vergi və yığımlardan tam azad olmuşlar. İlk feodalizm dövründə də şərq ilə qərb arasında müəyyən fərqliliklər mövcud olmuşdur. Belə ki, şərq dövlətlərindən fərqli olaraq Avropa feodal ölkələrində kənd icmaları özlərində minimum inzibati təsərrüfat və məhkəmə funksiyaları saxlaya bildikləri üçün praktik olaraq siyasi hakimiyyətin həyata keçirilməsində iştirak edə bilmirdilər. Onların icma ittifaqı da sosial-iqtisadi zərurətdən deyil, daha çox senyordan müdafiə olunmaq xarakter daşıyırdı. Feodal dövlətlərində demokratik idarəçilik əsasən ilkin feodal monarxiyalarında hərbi demokratiyanın ünsürü kimi əsasən icma və şəhər özünü idarə səviyyəsində mövcud olmuşdur. Orta əsrlərdə yerli özündarəçiliyin zəiflədilməsinə əhəmiyyətli dərəcədə təsir edən amillərdən biri təhkimçilik hüququnun bərqərar edilməsi olur. Mövzumuzun ikinci planı Azərbaycanda yerli özündarə hakimiyyətinin inkişafının tarixi xüsusiyyətləridir. Azərbaycan qədim dünyada tarixən görkəmli rol oynayıb. Həmişə siyasi ərazi qurumlarının tərkibinə daxil olub. Hələ İramızdan əvvəl 2-ci minillikdə burada böyük imperiyalar yaranıb və suquta uğrayıb. Bu dövlət qurumlarına daxil olan əsatirlər, yazılı mənbələr, dinlər ilk hüquqi və mənəvi normalar külliyyatını təşkil edib. Qədim cəmiyyətlər bunlara əsaslanıb öz ictimai, siyasi, iqtisadi və mədəni həyatlarını qurmuşlar. O zamanın şifahi və yazılı mənbələrində İbtidai demokratiya və ədalətli ictimai quruluş öz əksini tapmışdır. Zərdüştlüyün əsas mənbəyi Avesta və
Atəşpərəstliyin müxtəlif qanadları üzrə çoxsaylı ədəbiyyat yığını, Xristianlığın ilk mənbələri, Kitab Dədə Qorqud və Koroğlu dastanları, çoxsaylı Ərəb müsəlman o cümlədən Azərbaycan tarixi üzrə Ərəb dilinə tərcümə edilən mənbələr Azərbaycanda yerli uzundarənin inkişaf və tərəqqisinin əsas mərhələlərinin bərpasını mümkün edir. Hələ bizim İranın 3-cü əsrində Sasanilər İmperiyasının tərkibində 27 şəhərdən biri Azərbaycan olur. Bu dövrdə həmin regionun əksər şəhərlərində şəhəratlar, şəhər hakimi tərəfindən həyata keçirilən özündarə mövcud olur. 6-cı əsrdə 1-ci Xosrov Ənişoravan tərəfindən 4 iri kust, yəni tərəf qanad təsis edildi. Bunların başında həm mülki, həm də hərbi hakimiyyəti icra edən sərdar dururdu. Beləliklə, həm şəhərlərdə, həm də kəndlərdə özündarənin və yaxud da digər səviyyəli ayrı-ayrı elementlərinin bəzənsə tam sistemini müşahidə etmək mümkündür. Hətta ərəblərin regiona basqından sonra da bunlar saxlanılırdı. Ərəb qoşunlarının sərkərdələri və yerli əhali arasındakı sazişlər 8-ci əsrin sonuna dək əvvəlki idarə etmə formalarını saxlamağa imkan verirdi. Bu zamandan etibarən ərəblər yerli idarə etmənin bir çox ünsürlərinin daxil olduğu öz inzibati ərazi qayda və bölgülərini bərqərar etdilər. Azərbaycanın xristiyan icmalarına ərəblər xüsusi münasibət bəsləyirdilər və onlara ərazilərinin idarə edilməsi üzrə mühüm dərəcədə muxtariyyat verilmişdir. Ümumiyyətlə, görünür ki, orta əsrlərin müxtəlif dövrlərində Azərbaycan ərazisinin özünüdarənin müxtəlif formaları mövcud idi və onlar dastanlarda, elmi əsərlərdə öz əksini tapmışdır. Azərbaycan xalqının özünüdarəsindən danışarkən qeyd etmək lazımdır ki, qədim dövrlərdən başlayaraq 19-cu əsrin sonlarına qədər Azərbaycanda idarə etmənin şərq ənənələri vahid hakimiyyət üsulunu təşkil etmişdir. Milli şərait özünü təşəkkülün spesifik formasını, icmaları da yaratmışdır. İcmaların ailə orqanları icma yığıncaqları idi. İcma yığıncaqlarının səlahiyyətlərinə torpaqların bölünməsi, kənd ağsaqqallarının seçilməsi, ümumi icma xərcləri üçün vəsait toplanması, qarşılıqlı yardım təşkil etmək və s. daxildir. Azərbaycanda şəhər məhəllələrinin öz tarixi olmuş, bu məhəllələr müasir dövrdə də əhali arasında həmin adla adlanır. Azərbaycan ərazisində mövcud olmuş dövlətlərdə yerli özündarə etmə sistemi müxtəlif səviyyədə fəaliyyət göstərmişdir. Hətta ən qatı mütləq monarxiya zamanlarında da özündarənin müəyyən elementləri təzahür etmişdir. Azərbaycan ərazisində özündarəçilik sistemi əsasən şəhərlərdə mövcud olmuşdur. Məsələn, Arşaqilər dövründə əsasən özündarə edən Alban şəhərləri qeyd edilə bilər. Ərəb xilafəti zamanı Azərbaycan şəhərlərindən Dərbəndin azad şəhər statusu saxlanılmış, şəhəri nizamnamə əsasında idarə etmiş, hərbi təhlükəsizliyi təmin edən hərbi hissələr xəzinədən əmək haqqı almamış, yerli ehtiyatlar hesabına saxlanmışlar. Özünüdarə sistemi sonrakı dövrdə, eləcə də Səfəvilər dövründə də mövcud olmuşdur. Bəzən mərkəzi hakimiyyətin şəhər özünüdarəsini saxlamaq məcburiyyəti də olmuşdur. Şəhərlərin qızılbaş tayfa əyanlarından tam asıllığı şəraitində inkişaf etmiş feodalizm dövrünün Qərbi Avropa şəhərlərinə xas olan özünüdarə sistemi burada təşəkkül tapa bilmədi. Lakin qeyd etmək lazımdır ki, 16-cı əsrdə Azərbaycanın bəzi şəhərlərində özünüdarə elementləri mövcud olmuşdur. Məsələn, Təbrizdə yerli şəhər əyanları, şiə ruhaniləri və hətta sənətkar təşkilatlarının yuxarı təbəqəsində olan şəxslər nəzərə çarpacaq nüfuza malik idi. 1571-1573-cü illərin Təbriz üsyanı sübut etdi ki, şəhərlər bəzən qızılbaş əyanlarının ağır zülmünə qarşı mübarizə apara bilirdilər. Qızılbaş əmirlərinin ixtiyarına verilməmiş Ordubad şəhərində də özündarə elementləri gözə çarpırdı. Azərbaycan xanlıqları dövründə özündarə elementlərin bu və ya digər formada yenə də şəhər mərkəzləri üçün xarakterik olmuşdur. Şəhər idarəçiliyi qarışıq sistemə malik idi. Bir tərəfdən xanı təmsil edən ağsaqqallar, şəhər bəyi, bürokratlar idarəçiliyinin həyata keçirilirsə də, digər tərəfdən ustabaşıların rəhbərliyi etdiyi şəhər sənətkarlarının təşkilatlarının da iştirakı diqqəti cəlb edirdi. Lakin ustabaşıların nüfuz dairələri öz təşkilatları çərçivəsində məhdudlaşırdı. Onlar yalnız sənətkarların inzibati, maliyyə, mülki məhkəmə məsələlərinə baxırdılar. Azərbaycanda şəhər özündarənin yeni mərhələsi 19-cu əsrin ikinci yarısı kimi qeyd edilməlidir. Rusiyanın Azərbaycanı işğal etməsindən sonra şəhərlərdə müəyyən islahatlar keçirmək məcburiyyətində qalmışdı. Şəhər islahatının 1864-cü ildə tərtib olunmuş ilk layihəsi Çar dövlət aparatının müxtəlif bürokratik məhkəmələrindəki
çoxsaylı müzakirələrin nəticəsində mühüm dəyişikliklərə məruz qaldı. Şəhər əsasnaməsi 1872-ci ilin iyun ayının 16-sında təsdiq olundu. Əvvəlcə o ancaq Rusiyanın daxili quberniyalarında tətbiq olundu. Cənubi Qafqazın digər rayonlarında olduğu kimi Azərbaycanda da bir çox şəhərlər xeyli böyüməsinə, əhalinin sayının artmasına baxmayaraq polis idarələrinin ixtiyarında qalmaqda davam edirdi. Şəhər islahatını keçirmək zərurəti qarşısında qalan Çar hökuməti şəhər özündarı orqanlarını real hakimiyyətdən məhrum etmək üçün təkcə şəhər özündarı orqanlarının səlahiyyətlərini məhdudlaşdırmaq və onlar üzərində inzibati nəzarət qoymaqla deyil, həm də elə seçkilər sistemi tətbiq etməklə əldə olunurdu ki, həmin sistem əlverişli tərkibi təmin edir və fəhlələri seçki hüququndan məhrum edirdi. Şəhər özündarəsində iştirak etmək səviyyəsi ödənilən şəhər vergilərinin məbləğinə müvafiq idi. Bütün seçicilər 3 dərəcə kateqoriyaya bölünürdü. Bu dərəcədən hər birinin payına şəhər vergilərinin 1/3 hissəsi düşürdü. Şəhər dolmasının icra edici orqanları şəhər qlavası və onun başçılıq etdiyi bələdiyyə idarəsi idi. Onların seçkisi 2 qat səs vermə yolu ilə keçirilirdi. Birinci səs vermə zamanı namizədlərin irəli sürülməsi, ikinci səs vermə isə konkret şəxslərin seçilməsi məqsədini güdürdü. Bələdiyyə idarəsinin tərkibi qubernator tərəfindən təsdiq olunmalı idi. İlk dəfə və təkrardan seçilmiş şəxslər təsdiq edilmədiyi təqdirdə boş vəzifələri qubernator və ya daxili işlər nazirinin təyin etdiyi adamlar tuturdular. Bütün nöqsanlara baxmayaraq 1870-ci il şəhər əsasnaməsi hər halda mütərəqqi addım idi. Lakin 1870-ci il şəhər əsasnaməsi əsasında tətbiq olunan, hətta məhdud və yarımçıq şəhər özündarəsi belə burjuaziyanın özünü toxunulmazlıq hüquqlarına qarışması ilə barışmaq istəməyən zadəganları qıcıqlandırırdı. 1892-ci ildə 3-cü Aleksandr şəhər özündar orqanlarının onsuz da məhdud olan hüquqlarını daha da məhdudlaşdıran və şəhərlərin bu idarədə iştirakını xeyli ixtisara salan yeni şəhər əsasnaməsini təsdiq edir. 1892-ci ildə şəhər əsasnaməsinə görə qubernatorun şəhərin vəzifəli şəxslərini işdən azad etməklə daxil olmaqla inzibati məsuliyyətə cəlb etməyə qədər bütün şəhər özündarı işlərinə qarışmaq hüququ genişlənirdi. Yeni şəhər əsasnaməsi quberniya və iri qəza şəhərlərində tətbiq edilən ictimai idarələrlə yanaşı, kiçik şəhərlərdə sadələşdirilmiş şəhər idarəsinin təşkilini nəzərdə tuturdu. 1892-ci il şəhər əsasnaməsi özündarı orqanlarının təşkili və fəaliyyətində milli qeyri-bərabərliyi daha da gücləndirirdi. Azərbaycanda özünə məxsus yerli özündarə xalq hakimiyyətində malik ərazilərdə olmuşdur. Bu özünə məxsusluq Rusiyanın işğal rejimindən sonra da qalmışdır. 1877-ci ildə Zaqatala dairəsində güclənməkdə olan kəndli çıxışları əlaqədar bütün kənd icmalarında kənd xudalar və onların köməkçilərinin sisteminin ləğv edilmiş və burada kənd icmalarının məmurları 19-cu yüzyılın sonuna qədər dairə rəisi tərəfindən təyin edilmişdir. Kənd icmalarının idarə olması haqqında əsasnamələrdə kəndliləri bəylərin məhkəmə və polis özbaşınalığından xilas etdiyindən və kənddə vəzifəli şəxslərin seçkili olmasını təmin etdiyindən müəyyən obyektiv mütərəqqi əhəmiyyətə malik idi. Gəncə və Şuşa şəhərlərində də inzibati ictimai özündarəetmə mövzudu idi. Şəhər əsasnaməsi Gəncədə 1894-cü ildə tətbiq edilmişdir. 1917-ci ilə qədər Gəncə dolmasında Azərbaycanlı qlasnıların sayı üstünlük təşkil etmişdir. Bakıdan fərqli olaraq Gəncə şəhər ictimai özünü idarəsində əsasən Azərbaycanlı ziyalı nümayəndələri başçılıq etmişdir. 1898-ci ildə Şuşada özündarə yaradılmış və 1907-1907-ci illərdə Cavad bəy Səfərəlbəyov şəhər başçısı olmuşdur. Şəhər əsasnaməsinə görə quberniya mərkəzlərindəki idarədən fərqli olaraq öz vəsaiti az olan, ticarəti zəif inkişaf edən şəhərlərdə daha sadə özün idarə sistemi tətbiq edilirdi. Yəni 12-15 nəfərdən ibarət şəhər müvəkkilləri yığıncağı yaradılır, şəhərləri isə ya bir və ya da iki köməkçi ilə ağsaqqallar idarə edirdi. Mövzumuzun üçüncü planı Azərbaycanda yerli özündarənin Respublika Sovetlər dövrü adlanır. Azərbaycanda yerli özündarəetmə sisteminin Sovetlər Respublika dövrü, ümumiyyətlə Xalq Cümhuriyyəti, Azərbaycan Sovet Sosialist Respublikası və nəhayət Azərbaycan Respublikası dövrünü əhatə etsə də, ilk Respublika dövrü özünün qısa müddəti ilə müvafiq problemləri tənzimləyə bilməmişdir. Yalnız 2-ci və 3-cü Respublika dövründə yerli özündarənin hakimiyyətinin təşkili və fəaliyyəti diqqəti cəlb edir. 2-ci Respublika dövründə
Yerli özündarlıq sistemi özünün daha çox antidemokratik xüsusiyyəti ilə yadda qalmışdır. Birinci Ümumi Azərbaycan Sovetlər Qurultayının çağırılmasına hazırlıq 1921-ci ilin yanvarından başlanmışdır. Bütünlükdə Azərbaycanda yoxsul komitələrdən sovetlərə keçirməsində əməkçi kəndlərin qurultaylarında seçilən kənd və nahiyə sovetlərinin yaradılmasında, qəza inqilab komitələrinin ləğvindən və qəza sovetlər qurultaylarında seçilən icraiyyə komitələrinin yaradılmasından başlanmalı idi. 1921-ci ilin yazından Azərbaycanın bütün qəzalarında sovetlərə seçkilərin təşkili və keçirilməsi kampaniyası genişlənir. Sovetlərə seçkilərin keçirilməsinə kömək göstərmək üçün 21-ci ilin yanvarının axırına dək Bakıdan qəzalara 700 ədək Azərbaycanlı nümayəndə göndərilir. Yerlərdə seçkilərin keçirilməsinə rəhbərlik etmək üçün qəza təşkilatlarına göndərilmiş qanuna əsasən seçki kampaniyası başa çatdıqdan sonra hər bir qəza şəhərində kəndli, fəhlə və əskər deputatları soveti fəaliyyət göstərməli idi. Dinindən, milliyyətindən, oturaqlığından və s.dən asılı olmayaraq 18 yaşından yuxarı məhsuldar və ümumi faydalı əməklə özünə dolanacaq qazanan şəxslərin gəlir götürmək məqsədi ilə muzda əməkdən istifadə etməyən kəndlilərin sovetlərə seçmək və seçilmək hüquqları var idi. Tacirlər, vasitəçilər, monarxlar, din xadimləri, polisin və onun orqanlarının keçmiş agentlərinin seçmək və seçilmək hüququ yox idi. Beləliklə, Respublika əhalisinin müəyyən nüfuzlu inkişaf etmiş hissəsinin demokratik hüquqlarına məhrum edir və əslində dövlət quruculuğunda iştirakından kənarlaşdırıldılar. Azərbaycanda fəhlə kəndli hökumətinin bərqərarlaşdırılması prosesində cəmiyyətdəki marginal təbəqə kifayət qədər mədəni olmayan yoxsullaşmış kəndlilər, səfirləşmiş fəhlələr inzibati amillik rejiminin təmin etdiyi üçün yeni hakimiyyətdə onlara arxalanırdı. ...1921-ci ilin aprelin axırı və mayın əvvəllərində də ki, Azərbaycanda 30 minə qədər deputatların təxminən 1400-ü kənd deputatı seçilmişdi. 1921-ci ilin mayın 6-19-da Bakıda 1-ci Ümumi Azərbaycan Sovetlər Qurultayı keçirilir. 1-ci Ümumi Azərbaycan Sovetlər Qurultayı 1921-ci il Azərbaycan SSR-nin ilk konstitusiyasını qəbul təsdiq edir. 20-30-cu illərdə bütün ölkədə olduğu kimi Azərbaycanda da inzibati amiranə rəhbərlik metodları bərqərarlaşır. 1950-ci ilin ikinci yarısından başlanan ictimai-siyasi abuhavanın mülayimləşməsi şəraitində Respublikada yerli sovetlərin tərkibi genişləndirməyə başlanılır. Kənd sovetlərinin sayı azaldılır. 1955-ci il seçkilərində deputatların sayı artırılaraq kənd və qəsəbə sovetlərində 9-dan 15-ə, rayon sovetlərində 25-dən 35-ə çatdırıldı. Rayon, şəhər, kənd və qəsəbə zəhmətkeş deputatları sovetləri haqqında yeni əsasnamə qəbul edilir. 1978-ci ildə qəbul edilmiş konstitusiyada sovetlərin səlahiyyətlərinin genişləndirilməsi baxımından qanunvericiliyə elə də əhəmiyyətli təsir edə bilir. Mövzumuzun dördüncü planı müasir Azərbaycan Respublikasında yerli özündar etmə sisteminin təsis edilməsidir. Azərbaycanda yerli özündar etmə institutunun müxtəlif sistemləri və ya buna bənzər qurumlar mövcud olsa da, yalnız 1991-ci ildə yenidən müstəqillik əldə etdikdən sonra ölkəmiz əsl demokratik dəyərlərə malik yerli özündar etmə institutunu yaratmaq imkanı əldə etmişdir. 12 noyabr 95-ci ildə ümumxalq səs verməsi yolu ilə qəbul olunmuş Azərbaycan Respublikası Konstitusiyası isə bu imkanı hüquqi əsasda reallığa çevirmişdir. Müstəqilliyimizin ilk illərində dövlət quruculuğunun əsaslarının yaradılması, ərazi bütövlüyünün qorunub saxlanması və dövlət müstəqilliyinin möhkəmləndirilməsi baxımından hakimiyyətin güclü mərkəzləşdirilməsinə haqq qazandırmaq olardı. Lakin artıq bu prosesin davam etməsi strateji baxımdan dövlətin və cəmiyyətin səmərəli idarə etmə sisteminin formalaşmasına, hüquqi demokratik dövlət və vətəndaş cəmiyyəti quruculuğu prosesinə maneçilik törədə bilər, ölkənin gələcək inkişafını ləngidə bilərdi. Buna görə də Azərbaycanda səmərəli dövlət idarə etmə sisteminin formalaşdırılması strategiyasının əsas prinsiplərindən biri kimi yerli özündar etmə sisteminin yaradılması yolu ilə dövlət funksiyalarının əks mərkəzləşdirilməsi müəyyənləşdirildi ki, bu da öz əksini artıq qeyd etdiyimiz kimi ölkə konstitusiyasında tapdı. Respublikamızda yerli özündar etmə sisteminin yaradılmasının əhəmiyyəti və bununla da yerli məsələlərin həllinin demokratik prinsipi olması Azərbaycan xalqının ümumi lideri Heydər Əliyevin 1999-cu il tarixdə bələdiyyə seçkiləri ilə əlaqədar xalqa müraciətində öz əksini tapmışdır. Demokratik prinsiplərin, insan hüquq və azadlıqlarının konstitusiyamızda geniş əks olunması cəmiyyətimizdə yerli demokratiyanın inkişafına və insanların
özünü dar etmənin mütərəqqi formalarının istifadəsinə şərait yaratmışdır. Konstitusiyanın 13-cü maddəsində mülkiyyətin dövlət xüsusi və bələdiyyə mülkiyyətinə bölünməsi ilə onun toxunulmazlığına və dövlət tərəfindən müdafiə olunmasına təminatın verilməsi, dövlət səlahiyyətlərinin müəyyən hissəsinin yerlərə ötürülməsi yolu ilə təşkil olunmasını nəzərdə tutan yerli özün idarə etmə orqanları olan bələdiyyələrə verilməsi, 142, 146 və 150-ci maddələrdə yerli özün idarə etmənin təşkilinin təsbit olunması ilə əks mərkəzləşmə prosesinin və bələdiyyə orqanlarının hüquq əsasları yaradıldı. Azərbaycan Respublikasında 1995-ci ildə qəbul edilmiş Konstitusiyanın keçid müddəalarında qeyd edilir ki, bu Konstitusiya qüvvəyə mindiyi gündən Azərbaycan Respublikası Yerli Xalq Deputatları Sovetlərinin səlahiyyətlərinə ixtam verilir. Bu Konstitusiyaya qüvvəyə mindikdən 2 il müddətində yerli özündarı haqqında qanun qəbul edilməli və bələdiyyələrə seçkilər keçirilməli idi. Konstitusiyanın qəbulundan dərhal sonra müvafiq sahə üzrə münasibəti tənzimləyən qanun layihələrinin Milli Məclisin müvafiq komissiyasında işlənməsinə başlanmış qısa müddət ərzində bələdiyyələrə seçkilərin keçirilməsi qaydaları haqqında, bələdiyyələrin statusu haqqında Azərbaycan Respublikasının qanunları qəbul edilmiş bələdiyyələr seçkilərinin qaydaları haqqında 12 dekabr 1999-cu ildə ölkədə keçirilən ilk bələdiyyə seçkilərinin əhalinin birbaşa iştirakı təmin olunmaqla 22 mindən artıq bələdiyyə üzvü seçilmişdir. Bələdiyyələrin təşkilindən sonraki dövrdə də qanun yaradıcılığı işləri dayandırılmamış, 2000-ci ildən etibarən bir sıra qanunlar, prezident fərmanları, Nazirlər Kabinetinin qərarları qəbul edilmişdir. Respublikamızda yeni cəmiyyət quruculuğu prosesində 1995-ci ildən etibarən bələdiyyələrin nəzəri və praktika əsaslarını qurmaq istiqamətində Milli Məclis tərəfindən ciddi işlər aparılmışdır. Respublikamızın parlament tarixində ilk dəfə olaraq formalaşdırılmış yerli özün idarə etmə və regional məsələlər üzrə daimi komissiya bələdiyyələrə çox aid çoxsaylı qanunlar paketi hazırlamış, bələdiyyələrin nümunəvi nizamnaməsi, bələdiyyə qulluğu haqqında, bələdiyyə mülkiyyətinə əmlakın verilməsi haqqında, bələdiyyələrin əraziləri və torpaqları haqqında, bələdiyyələrin maliyyəsinin əsasları haqqında, bələdiyyə üzvünün statusu haqqında, yerli vergilər və ödənişlər haqqında və s. qanunlar qəbul edilmişdir. Eyni zamanda Azərbaycan Respublikasının torpaq, su, seçki, vergilər, inzibati xətalar, mülki və s. məcəllələrində bələdiyyələrlə bağlı müddialar əks edilmişdir. Bugünkü mövzumuz bu qədər. Diqqətinizə görə çox sağ olun.